sonunda 26 saat baş məhsli ki, qarşıda 26 ona gəlir. 26 saat nə görürsünüz? Çətin sualdır, niyə görə? Doğrudan da bu gün yaxşı bir futbolçularımız var. Həm Qarabağın Avropa Liqasında oynayan futbolçular, yəni beynəlxalq təcrübəli olan, həm Messi-də duran futbolçular, daha sabah da oynadığı futbolçular var. Çansa Avropa Liqasında oynayıb daha təcrübə qazanırlar, daha yaxşıdırlar. Ancaq genç qırqın komandaya oynamaq çətindir. Futbolda hər şey olur. Bugün bizim çeynlərdə baxın, artıq siz bərabərlik yaranmaq üzrədir. Yəni altdakılar yuxarılar, orta komandaların sayı daha çoxalır. Bugün futbol dedək ki, 90 dəqiqə çıxırsan, məncə vuruşacaqsan, onu xayin alacaqsan, mənə deyək ki, komandamız bu ikinci rolda deyil, gəlmək, etraf edək ki, bir çıxa bizdən qarqar füşürdür. Ancaq oynamaq olur, meynansıya çıxırsa, oynamaq olur, çətin olacaq, ancaq vuruşmalı. Gələk də, sağ olun.